Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Cəbrayıla səfəri zamanı rayonda Dövlət Sərhəd Xidmətinin hərbi hissəsinin açılışında iştirak ediblər. Dövlət başçısı Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları ilə görüşüb. Sonra Prezident İlham Əliyev Zəngilanın 1-ci, 2-ci və 3-cü ağalı kəndlərini əhatə edən 1-ci ağıllı kənd layihəsinin təməlini qoyub. Səfər çərçivəsində Prezident həmçinin Zəngilan Beynəlxalq Hava Limanının və Zəngilan Horadiz avtomobil yolunun təməlini qoyub. Daha sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Heydər Əliyev fondu tərəfindən bərpa olunacaq Zəngilan məscidinə gəliblər. Dövlət başçısı məscidin təməlini qoyub. Prezident İlham Əliyev ermənilər tərəfindən vəhşicəsinə dağıdılan Mincivan dəmir yolu stansiyasının yerləşdiyi ərazidə də olub.